Salam, xəbərin brendi günün trendi efirdədir. Azərbaycan Prezidenti İlham Əliyev sosial şəbəkə hesablarında Danimarkaya işgüzar səfəri ilə bağlı paylaşım edib. ...1993-cü il 3 oktyabr tarixində Ulu Öndər Heydər Əliyev ilk dəfə Azərbaycan Respublikasının prezidenti seçilib. Azərbaycanda rəhbər vəzifəyə seçildikdən sonra ölkəmizin tərəqqisi üçün çalışmış ümumilli lider Heydər Əliyev 10 illik fəaliyyəti dövründə səmərəli və xeyirxah işləri ilə xalqın etimadını, sevgisini qazanmışdı. Dahi liderin əziz xatirəsini ehtiramla yad edirik. Əziz həmvətənlər, hörmətli xanımlar və cənablar, müstəqil Azərbaycan Respublikasının prezidenti seçilməyimi yüksək qiymətləndirirəm və bu münasibətlə Azərbaycan xalqına, Azərbaycan Respublikasının bütün vətəndaşlarına öz hörmət və ehtiramımı, dərin minnətdarlığımı bildirirəm. Bugün Tərtər rayonunun Suqovuşan və Talış kəndlərinin erməni işğalından azad edilməsindən 5 il ötür. Azərbaycan ordusu 3 oktyabr tarixində Tərtər rayonunun Talış və Madagiz kəndlərini tamamilə işğaldan azad edib. Prezident İlham Əliyevin oktyabrın 3-də verdiyi qərara əsasən Madagizin tarixi adı olan Suqovuşan adı bərpa edilib. Qardaşlarım da buradadır, o indi döyüşlər gedir. Milli qəhrəman Əliyar Əliyevin şəhid olmasından 33 il ötür. Əliyar Əliyev 1957-ci il dekabrın 14-də Qubadlı rayonunun Qazyan kəndində anadan olub. 1-ci Qarabağ müharibəsi başlayanda Əliyar Əliyev könüllü olaraq Azərbaycan Silahlı Qüvvələrinin sıralarına qoşulur. Onun son döyüşü 1992-ci il oktyabrın 3-də Laçının 2 kilometrliyində olub. Tikanlı zəmi yüksəkliyi uğrunda döyüşdə tabor komandiri Əliyar Əliyev qəhrəmancasına həlak olmuşdu. Sərhəddə yaxınlaşır, sərhəddə. Sərhəddə yaxınlaşmır ki. Tez trvoqa verirsən, hamı qalxır ayağa, hamı qalxır ayağa. Sərhəddi keçən kimi vurursunuz. Necə başa düşdün ki? FIFA prezidenti Gianni Infantino Azərbaycan və Özbəkistanı 2027-ci ildə keçiriləcək 20 yaşadək futbolçulardan ibarət milli komandalar arasında dünya çempionatının final mərhələsinə birgə ev sahibliyi edəcəyi ilə bağlı təbrik edib. Mən hər iki ölkəni təbrik edirəm və 2027-ci ildə bu turnirin fantastik 25-ci buraxılışını və FIFA-ya 2 birgə assosiasiyanın sahibliyi edəcəyi ilk turniri səbirsizliklə gözləyirəm deyə o Instagram hesabında paylaşım edərək bildirib. Azərbaycan and Uzbekistan. Azərbaycan oğulları vətənə xidmət üçün hərbi xidmətə yola düşüblər. Əsgərlərimizin onları uğurlayan valideynlərini ruhlandırmaları sosial şəbəkələrdə marağa səbəb olub. Həsrət qəlbimizi sıxır, dostlar onun üçün darıxır, gözləri yollardan icarət. Həsrət qəlbimizi sıxır, dostlar onun üçün darıxır, qalmışıq qar.
Cəlilabad rayonunun Göytəpə şəhərində yeni məktəb binası istifadəyə verilib. Heydər Əliyev fondu tərəfindən Vasif Hüseynov adına 2 nömrəli tam orta məktəbdə qısa müddətdə tikinti işləri başa çatdırılıb. Müasir tələblərə cavab verən təhsil ocağı inşa olunub. Məktəb binası zəruri mebel və avadanlıqlarla təchiz olunub. Fən kabinetləri və laboratoriyalar isə müasir əyani vəsaitlərlə təmin edilib. Bundan əlavə məktəbin həyətyanı ərazisində abadlıq və yaşıllaşdırma işləri aparılıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin təşkilatçılığı ilə 2 nömrəli xüsusi təyinatlı yanğından mühafizə hissəsində açıq qapı günü tədbiri keçirilib. ADA İbtidai Məktəbinin şagirdləri və müəllimlərinin iştirak etdikləri tədbirin keçirilməsinə məqsəd uşaqların hərtərəfli inkişafına, onların fiziki və mənəvi cəhətdən sağlam yetişməsinə, onlarda təhlükəsiz həyat fəaliyyəti mədəniyyətinin, eyni zamanda ilkin yanğın təhlükəsizliyi biliklərinin formalaşdırılması, yanğın söndürənlərin peşə fəaliyyəti barədə məlumatlıq səviyyəsinin artırılmasına kömək etmək olub. Günün trendi davam edir. Hörmətli tamaşaçılar, qaynar xəttimizə yaza bilərsiniz və video göndərə bilərsiniz. 051 583 2408 günün 24 saatı sizi maraqlandıran və narahat edən məsələlərlə bağlı video çəkin və göndərin. Biz də bunu günün trendinə çevirək. Ölkəmizdə keçirilən 3-cü MDB oyunları ilə əlaqədar Şəkidə də təhlükəsizliyin yüksək səviyyədə təmin edilməsi məqsədi ilə Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən gücləndirilmiş xidmət təşkil olunub. Rayon ərazisində və oyunların keçirildiyi məkanlarda xidmətə əlavə canlı qüvvə cəlb edilib. Sosial şəbəkələrdə cəmiyyətə qarşı hörmətsizlik, mənəvi dəyərlərə uyğun olmayan qeyri-etik paylaşımlar edən şəxs müəyyən olunaraq saxlanılıb. Polis əməkdaşları tərəfindən keçirilən tədbir nəticəsində 23 yaşlı Tofiq ləqəbli Yevlax rayon sakini Tofiq Qasımlı məsuliyyətə cəlb olunub. Azərbaycanın sabiq Səhiyyə naziri Oqtay Şirəliyev vəfat edib. O, bugün 75 yaşında Xəzər rayonunun Şüvəlan qəsəbəsindəki yaşadığı evdə dünyasını dəyişib. Bakının Keşlə qəsəbəsində yaşayan sakinlərin narazılığını dilə gətiririk. Qəsəbədə fəaliyyət göstərən 15 nömrəli Keşlə marşrutunun avtobusları texniki və xidmət səviyyəsi baxımından bərbad vəziyyətdədir. Onlar özləri belə bildirirlər. Xətt üzrə hərəkət edən avtobuslar köhnədir və oturacaqların bir hissəsi tamamilə yararsız hala düşüb. Sentyabrın 28-i Buzovna qəsəbəsində baş vermiş ağır yol qəzasında 27 yaşlı Aydın Nəcəfov həlak olub. İdarəetmədən çıxaraq hasara çırpılan BMW markalı avtomobilin sürücüsünün fotoları yayılıb. Gəncədə yeni fəaliyyətə başlayan Bakubas MMC-yə məxsus 11 nömrəli marşrut avtobusu ilə bağlı xoşagəlməz hal yaşanıb. Sosial şəbəkələrdə sərnişinlərin avtobusun qarşısını kəsməsi, avtobusa minə bilmədikləri üçün sürücüyə irad bildirərək arxa qapıdan belə deyək, avtobusa daxil olmaq cəhdləri görüntüləri yayılıb. Buna səbəb sərnişinlərin sözlərinə görə şəhərin Sevinç qəsəbəsinə fəaliyyət göstərən 11 nömrəli avtobuslar arasında uzun intervallar olmasıdır. Hadi gelelim bana. Şuna bir söz söyle.
Üç tane gitti bir güvenmedi. Bərdədə idarəetmədən çıxan avtomobil kanala düşüb. 25 yaşlı Mustafazadə Evcünün sürdüyü VAZ 2106 markalı avtomobil hərəkətdə olarkən idarəetmədən çıxıb və nəticədə avtomobil yol kənarındakı kanala düşüb. Sürücü Evcün Mustafazadənin ayağı sınıb. Binəqədi rayonu 8-ci mikrorayon Süleyman Sani Axundov küçəsi 2 saylı binanın lifti istifadəyə yararsız haldadır. Sakinlərin sözlərinə görə uzun müddətli lift baxımsız haldadır. Hətta liftin qapıları özü-özünə açılıb, bağlanır. Lift Dəmir İstehsalat Birliyi isə problemə laqeyd yanaşaraq sakinlərin müraciətinə cavab vermir. Hər halda müraciət edən sakinlər belə deyir. Ölkədə ən peşəkar qurulun lift idarəsi. Süleyman Sani Axundov lift özünə bu verilsin. Niyapol dairəsində yol qəzası baş verib. İdarəetməni itirən Çanqan markalı avtomobil yol kənarında nar satılan köşkə çırpılıb. Hadisə yerinə təcili tibbi yardım çağırılıb, xəsarət alanların olduğu bildirilir. Biləsuvar rayonunda ağır yol qəzası olub. Hadisə Biləsuvar Bəhrəmtəpə avtomobil yolunun Arazbarı kəndi arasından keçən hissəsində qeydə alınıb. VAZ 2107 və Mercedes markalı minik avtomobillərinin toqquşması nəticəsində ölən və yaralananların olduğu bildirilir. Xaçmaz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat zamanı əvvəllər məhkum olunmuş 59 yaşlı Nur Məhəmməd Məmmədov saxlanılıb. Onun üzərindən və gizlətdiyi yerdən ümumilikdə 11 kiloqram narkotik vasitə olan marixuana aşkar olunub. Ukrayna PUA-ları Rusiyanın Orenburg vilayətindəki Orsk neft emal zavoduna hücum edib. Sözgedən zavod Ukrayna sərhəddindən təxminən 1400 kilometr uzaqlıqda yerləşir. Elə Rusiya da öz növbəsində Ukraynaya hücumlarını intensivləşdirib, qaz hasilatı obyektlərinə hücum edib. Poltava vilayətinə gecə saatlarında Rusiya dron və raketləri zərbələri endirib. Bu səbəbdən qaz hasilatı obyektlərinin bir hissəsi fəaliyyətini dayandırıb. Rusiyanın Tümen şəhərində dəmir yol stansiyasında inanılmaz hadisə baş verib. Belə ki, qatarın altına yıxılan kişi möcüzə nəticəsində sağ qalıb. Hadisə anı sosial şəbəkələrdə yayılanan görüntülər trend olub. Kadrlarda sərnişinin relsləri keçməyə çalışarkən büdrüyüb lokomotivin qarşısına yıxıldığı görünür. Lakin kişi son anda özünü toparlamağı bacarır. Qatar keçib getdikdən sonra sərnişinlər onun sağ qaldığını görürlər. Çiçəkli səhra kimi tanınan bu təbiət hadisəsi nadir müşahidə olunan haldır. 200-dən çox bitki növünün olduğu səhrada yağışdan sonra torpaq altında olan toxumlar cücərərək çiçəkləyib. Nəticədə dünyanın ən quraq səhrasına gələn turistlər və alimlər gözəlliyi qarşısında heyran qalıb.
bonito, algo que hay que cuidarlo, ¿sabes? Es muy lindo nosotros. Xəbər ziyafətimiz yekunlaşdı. Yenidən görüşərik. Vədimizə sadiq olaq.